Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Məclisin üçün növbəti söhbətində salamlayıraq sizi. Biz yenə də nizami mövzusuna müraciət etmişik və bugün əsas bizim söhbətimiz nizami və müasirlik, nizami bugün bu xüsusda olacaq. Yəni, hər bir dövrdə şairlər çox olub, yazarlar, alimlər çox olub. Amma biz diqqət eləsək görərik ki, həm bizdə, həm dünya ədəbiyyatında və mədəniyyətində barmaqla sayılacaq sənətkarlar olur ki, əsrlər, 10 illiklər, əsrlər, 100 illiklər keçəndən sonra da onun əsərləri aktuallığını saxlayır. Bizim ədəbiyyatımızda da bu xüsusda ən irəlidə gedən sənətkarlarımızdan biri və birincisi Nizamidir ki, artıq 1000 ilə yaxında, 900 ildən biraz çoxdur ki, yəni hər dövrdə oxunub, sevilib və hər bir dövr ona öz dövrünün prizmasından baxıb və maraqlı şeylər oradan götürüb. Və dövlət başçısının da Nizaminin 800 yaşlar dilliyi münasibəti ilə bu ili Nizami ilə elan eləməyi də əbəs deyildi. Yəni Nizami irsinin müasir dövrdə təbliği əsas məqsədlərimizdən biridir. Və mən istərdim, Raqım, mən biz ilk olaraq elə bizim elmi dairələr və bu Nizaminin 880 illiyi Nizami ili münasibəti ilə hansı işlər görülüb, nələr planlaşdırılıb, 21-ci ilin nizami ili elan edilməsi həm bizdə elə bir məqamda oldu ki, 44 gündür müharibədən sonra böyük qələbənin şirinliyini daddıq və artıq nizaminin kim olduğunu tam şəkildə başa düşmək üçün, onu yenidən tədqiq etmək üçün İlham Əliyev cənabların verdiyi bir fərman oldu. Təbii ki, biz nizamini nə qədər öyrənsək, nə qədər oxusaq, yenə də onun yaracılığında müəyyən qaranlıq məqamlar mütləq olur və olacaqdır. Çünki ben dəfələrlə də qeyd etmişəm, nizam o qədər dərin biliyə malik, ensiklopedik biliyə malik bir şəxsiyyətdir ki, onun əsərlərini bir dəfə oxuyub, bir dəfəyə başa düşmək olmaz. Və onun əsərlərində bütün məqamları oxuduqda anlamaq mümkün deyil. Ona görə də, bax, bu nöqtəyi nəzərdən bizim Polat biləkli, dəmir yumruqlu müdrik prezidentimiz bax bu fərmanı verdi və dedi ki, qoy nizamini bütün dünyaya bizim alimlərimiz, bizim tədqiqatçılarımız tanıtsın, onun kimliyini hamıya desin və qoy bütün dünya cihan bilsin ki, bizim nizami kimi böyük sənətkarımız var və biz onun qədrini layiqincə bilirik. Ona görə də nizaminin, bax bu il nizami ili olmaq münasibəti ilə bütün müəssisələrdə müəyyən tədbirlər, işlər görülür. O cümlədən də şəxsən mənim çalışdığım Azərbaycan Milli Elmlər Akademiyası Əlyazmalar İnstitutu, Məhəmməd Hüzur adına Əlyazmalar İnstitutunda da bu sahədən çox böyük işlər görülür. Məsələn, Nizaminin əsəri nəşrə hazırlanır. Tekstoloji, analiz və ilaxra və s. bundan sonra Nizaminin mükəmməl əsəri ortaya qoyulacaqdır. Sonra deyək ki, Nizaminin Sirlər Xəzinəsi əsərini vaxtı ilə Xəlil Yusifli tərcümə etmişdi. İndi onun yeni tərcüməsi, araşdırması və yenidən tərcüməsi iş planına daxil olmuşdur. Və çox maraqlı məqamlardan biri də bundan ibarətdir ki, bizim Əlyazmalar İnstitutunda Nizami Xəmsəsinin 37 nüsxəsi var. Və bu 37 nüsxənin ən qədimi 1438-ci ilə aiddir. Və bunun ən mükəmməli 1420-ci ilə aiddir. Müxtəlif dövrlərdə var. Məsələn, maraqlıdır ki, bunlardan biri İbran əlifbası ilə hətta onun deməli, farsça mətni də var. Bir dənəsi elədir. Qalanları isə bildiyimiz kimi fars dilində yazılmış xəmsələrdir ki, onlar da bir gün orada mühafizə olunur. Və onlardan da çox maraqlılarından biri Xuşdvan Nətavanın arxivində saxlanılan xəmsə nüsxəsi. Özünə məxsus olan, yəqin ki, üzün də özü köçürübdür. Bir nüsxəsi də var ki, çox nəfis şəkildə gözəl bir əsərdir. Və burada maraqlı cəhətlərdən biri də bundan ibarətdir ki, bu əsərlərin hər birinin özünün illüstrasiyası var. Çox zəngin miniatür sənətləri var burada. Ola bilər ki, bəlkə həm də orada Kemaləddin Behzadinin də müəyyən bir illüstrasiyası bir sənət əsəri qalmışdır, rəsm əsəri qalmışdır. Ona görə də indi nəzərə tutulub ki, bizim illüstrasiyada bu illüstrasiyalardan əksəriyyətini hansı yaxşıdırsa təxminən 70-ə qədərini seçərək tərtib olunacaq kitabda, orada onu daxil etsinlər. Mən o miniatürlər ilk dəfədir əslində çap olunurdu, o vaxta qədər çıxmamışdı. Təbii ki, orada olan miniatürlər deyə onlar kitablarda qalıbdır, ancaq onlar kompleks şəkildə olacaqdır.
İndi belki de bir albom şeklinde oldu gelecekte. Onlar hele nezarda tutulmuyor. Lakin bu görülecek işlerin içerisinde bu da var ki 70'e kadar yeni o eserleri demeli oraya dahil edecekler. Bak bunun özü elbette büyük işti. Bizim özde nizaminin eğer eserinin 15. nüskesi varsa bunun özde kadim sayılır artık. Çünkü yani biz bildik ki en kadim nüskesi 15. 14. eserlere aitti. Ve burada da bu işe birbaşa institutumuzun rehberi güzel istedir. Hem de meclis yürüyüşünün özü olan Teymur Mellim. Özü başçılık edilir. Ve ben diyerdim ki o kollu çırmalayıp birbaşa özü. Çünkü Teymur Mellim özü hem de nizami şunastı axı. Yani, hem nizami şunastı. Hem özü de bu işe birbaşa müdaxil edilir. Özü nezarette saxlayır. Ve hamıya da deyir ki bak görürsünüz ben hiç görmüyorum. Siz nizam hakkında ne görmüşsünüz? Ona göre de onun hem ön sözünü yazmış. Ve ikinci ön sözünden de Paşa Mellimliği. Demeli orada Xemse ve Bakı, Xemse'nin Bakı nüsxeleri ikinci ön sözü ona aitti. Buna güzel ön söz yazmışlar verirdi. Ve illüstrasyalar təsviri ise bizim genç alim, çok istedalı alim, geleceğine inandığım elbette Əzdağa Mellim'di, Əzdağa Necepov'du. Çok güzel işler gördü. Üç tane monografiya indiye kadar nizami ile alakadar nəşr olunubdu. Bunlardan biri Teymur Mellim özünə aitti. O nizami ile nizami ve tarihlik adlı özünün monografiyasını yazıp ve nəşr etdirmişdi. Əzdağa Mellim'in ise iki tane monografiyası çıkmıştı. Biri siz de görmüşsünüz yani. Burada bir defa da onu müzakirə etmişik. Nizamide Türkçülük ve Türkçülüğe olan münasibəti Azərbaycan nizami şunaslığında. Yani. Birinci eser belədir. İkinci eser ise həcmcə kiçik olsa da çok maraqlı bir eserdir. Ben eserin adını deyim ve o hem İngiliz dilinde hem de Azerbaycan dilinde demeli orada verilmiştir. Xavərəng qəsri, tarix ve bədii həqiqət demeli Əzdağa Mellim'in ikinci eseri bundan ibarətdir. İki monografiyada ben bir şey yadından çıxartdım çok çok özürüm. Əzəlizmaların təsviri isə Mustafa Mailoğludur, Hacı Mailin oğludur, şair Hacı Mailin ve bir de Rauf Şeyhzamanlıdır ki onlar da bu əlyazmaların təsvirini onlar vermişler ve onların zähmeti sayesinde de bir işler hayata geçirilir. Monografiyaların ikisi de hal-hazırda demeli nəşr planındadır, hazırlanır ve demek olar ki təxminən hazırlanır. Bunlardan biri İbrahim Quliyevin Nizami ve Fars Ədəbiyyatı. Yani burada esas məqsəd ondan ibarət ki Nizami Fars dili daha doğrusu düşünürüm. Nizami Fars diline necə təsir etmişdir? Bunun özü de çok büyük hadisidir, çünkü Nizami Fars değil, o Azerbaycanlı, Türk oğlu Türk'dür. Ve Türk oğlunun Fars dilini mükemmel bilmesi, Fars diline təsir etmesi özlüğünün müsbət bir hadisidir. İkinci bir demeli, monografiyada hazırlaşır Lale Quliyeva. O da Nizami İngiliz dilli edebiyatta. O da maraqlı. Bu da çok maraqlı eserdir ve bu eserler her hazırda bizim institutlar bunların. Yəqin ki inşallah Rəqim bu eserler çap olunandan sonra biz onların her birini ayrıca bir söhbət həsr edərik. Yəni müəlliflərini də dəvət edərik. Mən bizim gənc xanandamız Nigar xanıma söz vermək istəyirəm. Valeh ve Elnur da müşahidçilərimizdir. Bizim məclisin demək olar ki artıq daimi iştirakçılarıdır, əzizlərimizdir. Buyurun. Saçarak ətirlə şan görünür.
şükredirəm ey gözümün nuru bugün. Çox sağ olun Nigar xanım, gözəl ifaya görə. Arif müəllim, biz həmişə klassik ədəbiyyatdan danışanda əsas o şeyə önəm veririk ki, o klassik ədəbiyyat nümunəsi bugün üçün də maraqlı olsun. Mən elə bu 9 illi Nizaminin elə həyatı hesab edirəm. Çünki əgər dillərdədirsə, unudulmayıbsa, həmişə
əsərləri oxunursa elə həyatdadır. Bir hardasa təxminən 6-7 bir cəmiyyət dəyişikliyi keçib də, elə orta əsrlər şərq mədəniyyətinin özündə tutalım. Manqollara qədər dövr ki bir başqa dövrdür. Manqollardan sonra irfan ədəbiyyatı dövrü bir başqa dövrdür. Sonra Şah İsmaildən sonra bir dövlətçilik, türk dövlətçiliyi anlamı gəldi. Orada bir başqa dövr. Sonra 19-cu əsr, 20 tamam başqa. İndi 21-ə gəlmişik və bu gün üçün nizamı bizə nə üçün lazımdır? Yəni nizamda nə var ki bugün bizim üçün aktualdır, maraqlıdır? Çox maraqlı sualdır. O xronologiya ilə mənim gözümü qabağından keçdi siz danışa-danışa. Nizami öz dövründə, məsəl üçün yaşadığı dövrdə bu qədər sevilən olubmu, olmayıb, belə bu özü bir sualdır. Özü də bir mövzudur. Məsəl üçün öz şeirlərinin içərisindən kim orijinalda oxuya bilirsə, tərcümədə bəzən onu yumşaldıblar bəzi yerlərini. İndi biz bilirik, Sovet quruluşunun özünün tələbləri var idi. O tələblərə görə müəyyən redaktorlar var idi, senzuradan keçənlər var idi, keçməyənlər var idi. Amma Nizami Gəncəvi, bəzən sırf Nizaminin dediyinin tərsini də deyirdilər ki, məsələn, xoş gəlsin, bu da var idi. Amma Nizami zamanında özü də çox şikayət eləyir. Məsəl üçün, öz dövründən şikayət. Və hər əsərinin əvvəlində, və bir incə bir detal deyəcəm, məsələn, başqa şairlər, arayış söhbət eylə sağı, verbadə mürüvvət eylə sağı, qəm mərhələsində qalmışam fərd, nə yar, nə həmlişin, nə həmdərd, həmcinsilərim tamam. Yəni bir növ şair kimi, sırf bir şair kimi şikayət eləyir, Füzuli burada. Amma Nizami Gəncəvi digərlərini, başqalarını da oxusur, başqa əsərlərini, poemaların əvvəlində o zamanəni təqdim eləyir, təsvir eləyir. Orada şairlərin bir şikayəti varsa, Nizami Gəncəvidə təkcə şair şikayəti deyil. Eyni zamanda bir filosof şikayətidir. Bir cəmiyyətdən, cəmiyyətin quruluşundan, ya rejimdən filandan şikayətlər var. Amma bir yerində yenə şair kimi deyir ki, bir neçə sadalayır, gəlir bir yerdə deyir ki, şeir abzı cuyi nari mən yaft, avazı və ruzigari mən yaft. Deyir, şeir mənim arxımdan gəldi, su içdi, şeir məndən oldu. Məndən tapdı da. Yani. Məndən şeir oldu. Və dövranda səs-səda salması da mənim qüdrətimdən oldu. Yəni şeir bu qədər ki ad qazandı, şeir bu qədər ki hörmət qazandı, bu mənim hesabım idi. İn binəməşan ki nan xoranənd, dər sayəyi mən cahan xoranənd. O duzsuzlar ki mənim zamanımda məndən oğradılar, əslində çörək yedilər, yemək yedilər, yəni çörək sahibi oldular. Onlar nəyin ki o təkcə çörək sahibi oldu? Mənim sayəmdə dünyanı yiyib dağıtdılar, dünyanı yedirtdilər bir-birinə, ya məsəl üçün ətraflarına. Yəni bu demək idi ki, Nizaminin zamanında da bu hələ əsərlərinin məsəl üçün sağa sola çox uzaq deyə Ərzincan bir tərəf, Şirvan bir tərəf, Təbriz, yəni şeirlərinin yayılmasından, o şah saraylarının getməsindən də məlum olur ki, Nizaminin zamanında bir çətinliyi də olur ki, hər şairin belə zamanında çətinliyi var. Amma hər hansı bir dövrdə ki, Nizami ortaya gəlib, Nizami yada düşüb, Nizami xatırlanıb, o məsələn bir dövrünü deyim, Mühibbi təxəllüsü ilə yazan Osmanlı padişahlarından biri Süleyman Qanuni, Sultan Süleyman Qanuni, stolun üzərində, yəni o qəbulunda iki kitab saxlayarmış. Bir yerdən oxuduğuma görə, biri Nizaminin xəmsəsi imiş, biri də Xacı Kirmaninin xəmsəsi imiş. Ki o biraz fərqlidir ondan, yəni bir oxşar deyil Nizami, amma o da bir xəmsədir. Bu ikisindən yanına gələn o, məsəl üçün, hər hansı dövlət adamları ki yanına gələrdi, istər öz dövlətindən, istər başqa dövlətlərdən nümayəndələr ki gələrdi, onların misalları çəkəndə Nizaminin xəmsəsindən ya da Xacı Kirmaninin xəmsəsindən misal çəkərdi. Yəni o dövrdə də Nizami bir Osmanlı sultanı üçün, böyük bir imperiya üçün bir örnək idi və onun sözlərindən istifadə olunurdu. Onun hikmətlərindən, onun nəsihətlərindən, məsləhətlərindən istifadə olunurdu. Sonrakı dövrlərdə də belə olub, bütün şairlərin yaradıcılığında Nizaminin adı çəkilib ki, mən düşünürəm ki, İlqar müəllim, biz yəqin şərq ədəbiyyatı və Nizami mövzusunda silsilə verilişlər... Nizami məktəbi hətta deyə bilərik onlara, bəli. Silsilə verilişlər eləyəcək. Amma müasir dövrə, mən oradan bura gəlmək istəyirəm. Müasir dövrdə, xüsus 19-cu əsrdə Avropanın Nizamini tanımasından sonra biz bir başqa cürdə Nizamiyə baxdıq. Çünki bizim olandan başladılar istifadə eləməyə. Məsələn, olur ki, bəzən deyirlər, başqa xalqlar özünkü eləyirlər ki, Nizami bizə məxsuslu, bizimdir. Amma Nizami bütün əsərlərin içərisində ona kifayət qədər dəlil var. Elə Məsəti Gəncəvinin, məsəl üçün, evində o şeir gecələrinin keçirilməsi, orada da bir şikayət var, hətta deyir ki,
dövrün hakiminə ki, o şehir məclisləri ki, Məhsətin evində keçirildi, Məhsəti Gəncə evində. Oraya gedirsiniz və orada o gecələrdə böyük vəsaitlər xərcləyirsiniz, amma Nizami heç yada düşmür. Orada da bir yüngül şikayəti var. Amma Nizaminin məhz bu 2021-ci ilə yada düşməyinin mən düşünürəm ki, burada bir siyasi iradənin də çox vacib rolu var və istəyi var. Məsəl üçün 2018-19-cu illər bizdə Nəsimi ilə kimi. 2018-ci il birinci Nəsimi festival keçirildi, sonra isə il Nəsimi ilə elanı və ikinci festival keçirildi və böyük bir festival keçirildi. Mən düşünürəm ki, hər dövründə Azərbaycanın həm də siyasi tarixində bu cür şəxsiyyətlərlə bağlı məqamlar olub. Məsəl üçün, Moğol və Teymurlən istilasından sonra Azərbaycanda bir Nəsimi yarandı ki, o dövrləri təşkil edir. Nə idi? O bir azadlıq simvolu idi. Mübarizə simvolu idi. O bir fədakarlıq simvolu idi. Özündən keçmə, özünü qurban vermə simvolu idi. O simvolun nəticəsində sanki bu müharibə baş verdi. Yəni Nəsimi ilinin olmağı bizi müharibəyə hazırladı. Cəmiyyət olaraq hazırladı. O fədakarlığa özündən keçməyə. Bizə fikrimə gəlir ki, bu bizim azadlıq müharibəmiz sanki bir tərəfində Nizami ili, bir tərəfində Nəsimi ili. Mən də onu demək istəyirəm, oraya götürəm. Ki sonraki dövr isə Nizami ilə bağlı dövr isə. Nizaminin də dövrünü Şəmsəddin Eldəgiz, Qızıl Arslan, Məhəmməd Cahan. Yəni bu dövr hansı dövr idi? Bu dövr isə mədəniyyətin o Səlcuqlu imperiyasının o orta dövr idi, ən şanlı zamanları idi, inkişaf, tərəqqi dövr idi və Nizami Gəncəvi kimi bir şəxs də burada böyük bir mədəniyyət yaratmış oldu əslində. Böyük bir mədəniyyətin binasını qoydu. Və sonraki dövrlərdə də nə yarandısa bu mədəniyyətə söykənərək yarandı. 2021-ci ilin Nizami ili olması həm də bir quruculuq, həmin o inkişafa doğru o meyil, yenidən bir özünə gəlmə və eyni zamanda cəmiyyətin içərisində olan o xeyri, şəri, mənfini, müsməti bir araşdırmaq, bir çək-çevir eləmək dövrüdür sanki. Yəni, düşünürəm ki, dövlət başçımızın müdrikliyi elə bunda idi ki, da bu illəri ardıcıl arasına o müharibəni, məsəl üçün, bu qələbəni, bu zəfəri yerləşdirə bilir. Bu, ədəbiyyat baxımından nə qədər belə simbolik görünsə də, amma şairlərin yaradıcılığı baxımından da çox belə bir ardıcılıq var, bir xirab, bir alliterasiya var, bağlantı var onun içərisində və düşünürəm ki, Nizami ili olmağı eyni zamanda cəmiyyətimizdə, insanlarda, ayrı-ayrı fərdlərdə Nizamiyə baxışla bərabər bir özünə, kimliyinə, öz keçmişinə və bugünkü keçmişinə deyil, 900 illik bir varlığına və 900 il bundan qabaq dediyi sözə, yaratdığı əsərlərə, 900 illik bir nişanənin dünyada qoyduğu təsirə. Elə bir düşünürəm ki, dil yoxdur ki, yəni yayılmış dillərdən, böyük dillərdən Nizami tərcümə olunmasın. Ya Nizami haqqında orada məqalələr yazılmasın. Biz mən özüm də məsələn hərdən internetdə belə gəzişirəm ki, məsələn Nizami Gəncəvi haqqında görürəm ki, hər əlifbada bizim tanımadığımız əlifbalarda belə Nizami haqqında məlumat var. Müasir dövrdə biz indi hər şeyi internetlə ölçürük. İndi sözü xanəndəmizə verməmişdən qabaq bir detala toxunum. Bugün əsas ensiklopediya mənbəyi internet məkanında Wikipediyada, indi hamımız ora baxırıq. Məsələn, biz ora baxsaq görərik ki, hər bilənlər bilir ki, orada hər bir məqalə müxtəlif dillərdə ola bilir də. Məsəl üçün, tutalım, hər mövzu ətrafında müxtəlif dillərdə materiallar olur. Və Azərbaycan ədəbiyyatında ən çox dillərdə məqalə olan şair də Nizamidir. Yəni, Nizaminin Azərbaycan dilində məqaləsi, onun haqqında məlumat şeirlərindən fraqment görürsən, sonra keçirsən dillərə ki, başqa hansı dillərdə var və siyahı o boyda uzanır ki, baxırsan ki, sənin sözün olmasın, deməli, bütün dillərə az qala, əsas tanınmış, əhəmiyyətli dillərə Nizami əsərləri tərcümə olub. Ən azından onun içindən müəyyən sitatlar, fraqmentlər, o əsas şahbeytlər tərcümə olunub. Thank you.
mehman olacaksan bir söyle ya kimin şenine yer şayan olacaksan. Şahlık çetiri var başım üstte bu akşam. Şahlık çetiri var başım üstte bu akşam. Enver çetirler sen kime sultan olacaksın? Şeker demeden ben sana ondan da şirin sen. Şeker demeden ben sana ondan da şirin sen. Dilber nece bir yer bekte verey can olacaksın. Zulmet geceyi ay sen nurlu çırağın ben göze gelmem yar yar ay bana. Zulmet geceyi sen nurlu çırağın ben göze gelmem. Sen kime canan olacaksan? Gittin necəbə istab eyləsin yer hicrən zami. Gittin necəbə istab eyləsin yer hicrən zami. O xəstəyikən hastayken sen kime derman olacaksan. Yarxan ifasından sonra mənim nə gəldi fikrimə ki, bizim əslində müasir dövrə, nizami bizim üçün nə üçün lazımdır? Onun o fəlsəfi, dövlətçiliyi, tarix, əxlaqın məsələləri haqqında danışdıq. Amma bir məqamı da xüsusi qeyd eləmək lazımdır ki, bizim klassik musiqi sənətinin təbliğatı məsələlərində, onun tarixi ilə bağlı fikir söyləmək, bizim muğamların tarixçəsi ilə bağlı məsələlərdə də nizaminin yaradıcılığı bizə çox zəngin material verir öz musiqimizin tarixini öyrənmək üçün. İndi Elgiz dostumuz burada bu dəfə xanəndə kimi yox, həm də bir qonaq kimi iştirak edir ki, onu da bu məsələdə fikirlərini öyrənəcəyik. Yəni müasir dövrdə muğamın tədrisində nizaminin rolu, muğamın sevdirilməyində. Amma mən yenə də keçmişə qayıtmaq istəyirəm ki, məsələn nizami əsərləri bizə öz muğamlarımızın həmin dövrdə hansı şöbə və guşələrinin olduğu və yaxud hansı musiqi alətləri ilə ifa edildiyi, hansı formada o dövrdə 800-900 il əvvəl nə forma məclislərin quruluşu filan, bu haqda çox gözəl məlumatlar verir. Misal üçün, o Xosrov Şirində məşhur məclisi ki var, başqa yerlərdə də çoxdur musiqi ilə, muğamla bağlı məqamlar. Amma o iki xanəndənin, Nəşisa və Barbədin diyaloğunda və onların qarşı-qarşı gəlmə səhnəsində məclisdə çox xırdalayır bəzi məqamları. Məsəl üçün deyir ki, Nəkisa bərtəriqi kan sənəm xast, o gözəllərin istədiyi kimi, Nəkisa bərtəriqi kan sənəm xast, fürüqüft in qəzəl dər pərdəyi rast. Rast pərdəsində oxudu. Sonra bir başqa yerində deyir ki,
Be avazı həzin çon özrü xahan, Fırıl qöft in qəzəl ra dər sifahan. Bayat İsfahan dəsiyahını misal üçün ora qeyd edir. Necə ki, Nəsiminin bir qəzəli var idi, bizim bu qamları çox gözəl izah edirdi orada. Bu artıq bizə əsas verir ki, biz öz musiqimizin tutalım, hansı formada, həmin dövrlərdə, 9 il əvvəl, hansı formada, hansı şöbələrlə, hansı arzularla var. Məsəl üçün, biri Gəncədən daşır, biri Şamakıdan daşır, amma eyni şeylərdir. Bəli, bəli, və çox maraqlıdır. Yəni, bunlar bizə tarixi baxımdan da çox kömək olur. Mən istərdim, Elgiz də burada söhbətə qoşulsun ki, yəni biz həm muğam sənətinin tədrisində, həm onun xalq içində təbliğində təbii ki, hansı qəzəllərin oxunmağına çox üstünlüyü verir və yəqin ki, bizim bu sahədə fəaliyyətə də nizami qəzəlləri sizə çox dəstək olur. Mən də təşəkkürümü bildirirəm, Ünqan mənim çox düzgün vurğuladınız. Təbii ki, mən həm Asəf Zeynallı Adına Musiqi Kollecində, həm Milli Konservatoriyamızda bakalavr və magistr pillələrini bitirmişəm və 2014-cü ildən də pedagoji fəaliyyətlə məşğulam. Mən onu vurğuluyum ki, bizdə həmişə, necə deyərlər, istər sizin də münsif olduğunuz bizim Heydər Əliyev fondunun təşkil elədiyi MUA müsabiqəsində bizim ifalar zamanı həm nizami yaradıcılığına, necə deyərlər, müraciət edirdik, nizami qəzəllərini sevə-sevə ifa edirdik və təhsil aldığımız ocaqlarda da həmçinin biz nizami qəzəllərinə müraciət edirdik və muğamlarda istifadə edirdik. Həmçin bildiyimiz kimi nizami qəzəllərinə mahnılarımız da var bizim. Bəli, bəli. Və bundan başqa mən hal-hazırda salistə olduğum Beynəlxalq Muğam Mərkəzində də biz Arif Məlim Bəyəx vurğuladı, gözəl vurğuladı. Nəsimi ili 2018-19-cu ildə bildiyimiz kimi Nəsimi ili elan ediləndə biz həmin dönəmdə istər Abşeron kəndlərində, istər digər bölgələrimizdə Muğam Mərkəzinin kollektivi olaraq biz Nəsiminin qəzəllərinə müraciət edirdik, əsərlərinə müraciət edirdik və səslərli şəkildə konsertlər verir. Bəli. İnşallah bu nizami ilində də biz yəni bu planlar var. Hə, biraz bu pandemiya şəraitinə görə bəzi layihələr dayanıb, amma ümid edirik ki, payızdan inşallah. Ümid edirik ki, hər şey qaydasına düşər inşallah və bu planlarımız həyata keçər inşallah. İnşallah, salaması olsun. Mən bir şey əlavə edeyim dediklərinə. Məsələn, Nəsimi ya digər şairlərimiz üçün ola bilər bir illər, müəyyən illər var. O illərdə biz onsuz indi ədəbiyyat əhli olaraq bizim üçün bir fərqi yoxdur, biz bunun içində deyil. Amma Nizami Gəncəvi həqiqətən o şəxsdir ki, təkcə ədəbiyyatın içində deyil, hər şeyin içərisində var. Miniatür sənəti deyirsən, rəssamlıq deyirsən, xalçaçılıq deyirsən, hər şeyin içərisində Nizami olduğuna görə bu hər il olacaq. Allah rəhmət eləsin, bizim gözəl alimimiz Əhməd Ağa Əhmədovun gözəl bir kitabı var idi, bir 25 il, 30 il əvvəl yazmışdı Nizami Elmşünas əsəri. Orada təbii ki, akademik bir kitab sayıla bilməzdi, yəni o daha çox istiqamətləndirici bir kitab idi. Fəsillərə bölmüşdür, Nizamidə tutalım fəlsəfə, Nizamidə tarix, Nizamidə astronomiya, Nizamidə fizika, Nizamidə etnografiya, Nizamidə nə bilim tovhid dinim, İslam şünaslığı, nə bilim insan şünaslığı, psixologiya o yerə qədər gətirmişdi ki, əslində bu xəttlərin hər biri sanki istiqamət verdi Əhməd Ağa müəllim alimlərə ki, yəni bunun hər biri ayrıca bir mövzu kimi araşdırılmalıdır da. Və doğrudan da sonra bizim də alimlər tərəfindən bu araşdırıldı. Məsəl üçün mən Nizami və etnografiya kitabı bir dəfə düşdü əlimə. 15-20 il əvvəl çap olunmuş kitab idi. Baxdım, gördüm ki, Nizami əsərləri əsasında demək olar ki, həmin dövrdə Azərbaycanın mətbəxindən tutmuş, adət-ənənələrindən tutmuş, xırda detallar ki, nə bilim tutalım, o bəlkə də diqqət bizdən qaçar. Məsələn, yadımdadır, mənim Xosrov Şirindən bir nümunə gətirirdi oradakı türk xalqlarında belə bir ənənə olub və Nizami də onu Xosrov Şirində verib ki, Xosrov öləndən sonra Şirin onun bütün əmlakını, paltarlarını, nə bilim, belə hindiki dinlədisi, aksesuarlarını hamısını kasıblara paylayır. Məsələn, deməli, orada qeyd olunurdu ki, belə bir ənənə var ki, bizdə deməli, türk xalqlarında olub ki, bir ali şəxs vəfat edəndən sonra onun əmlakı sanki o çətin həyat keçirdən kasıblara, fəqir-füqaraya paylanırdı, həm də bir savab qazanılırdı ki, Xosrov Şirində Nizami bunu yazıb. Bu o deməkdir ki, həm də orada etnografiya məsələsində bir məsələyə toxunum.
maraqlı şey budur ki, Nizami və bayaq muğamlarda da onu qeyd elədik. Nizami Xosrov Şirinin tutalım əsərinin tarix olaraq Nizamidən 500 il, 600 il, hətta əvvəlki də, bəlkə də 700 il əvvəlki dövrün tarixidir. Sasanilər imperiyasıdır Xosrov Pərviz'in dövrü. Amma Nizaminin orada təsvir elədiyi adətlər, Nizaminin öz yaşadığı dövrün adətləridir. Yəni biz əslində, istər Leyli Məcnun olsun, istər Xosrov Şirin olsun, hətta bəzi yerlərdə İskəndərnamədə də Nizami müxtəlif dövr, müxtəlif coğrafi məkanlardan danışsa da əslində öz yaşadığı dövrün Türk-Azərbaycan mədəniyyətinin adət-ənənələrini verir. Bir yemək hazırlanan zaman onun hər yeməyin özünün spesifik içinin bəli. Ərzaqları var ya ədviyyəti var filan var. Onlar yığılır da bir yerə və ona xas, o yeməyə xas bir şey yığılır. Nizami Gəncəvidə hər şey olduğuna görə biz içindən o yeməkləri çıxarırıq. Maraqlı bir şey deyim. Məsələn Sovet dövrü biz elə bilirik ki, Nizami Gəncəvini biz oxuyanda bu dəfə bu deyildi gözümüzə. Bu dəfə bu batdı gözümüzə. Əslində elə deyil. Dövrün tələbi deyilən bir şey var. Məsələn Sovet dövrünün tələblərinə uyğun Nizami içində bir şeylər var. Bugünün tələblərinə uyğun hər şey və ona görə də Nizami ona görə elə əbədidir ki, dünyanın axırına qədər hər dövrün öz tələbinə görə Nizaminin lazım olan şey içindən çıxarır. Mən sonda istəyirəm, Elgizə də söz verim, xanəndə kimi Nizami qəzəllərindən bizim üçün ifa eləsin, yəni tək qonaq kimi iştirak eləməsin, amma bir detala toxunum, sonra söhbətimizi yekunlaşdırıb Elgizlə bitirəcəyik verilişimizi. Bir neçə il əvvəl mənim bir yerdə bir Nizaminin bir beytini izah elədim. Və biraz sonra mənə irad tutdular onu ki, sən nə demək istəyirsən bu ilə? Deməli, bir məşhur beyti var, deyir, həmişə düz gedən piyada əskər, vəzir olan kimi əyri yol gedər. Yəni, bu şahmat oyunu ilə nümunə getirir. Biz hamımız bilirik ki, piyada figuru sağa-sola hərəkət eləmir, ancaq düz gedir. Bu iki gəlir sona çatanda, sən onu bir təhər bir dənə figuru hansısa biri sona çatırsa, onu vəzirlə dəyişirsənsə, o artıq figur olur, başqa figur dəyişir, onda artıq sağa da gedir, sola da gedir. Ən məhdud hərəkət edən figur hər cür hərəkət edir. Hər cür hərəkət edə bilir və bu müəyyən qədər yuxarı qalxma ilə bağlıdır. İnsan sərvət sahibi olur, vəzifədə irəli gedə bilər, sərvət qazana bilər, şan şöhrət qazana bilər. İstənilən müstəvidə yuxarı gedən insan avtomatik dəyişir. Əgər əvvəl düz gedən idisə, düşdüyü şəraitə uyğun olaraq sağa da gedir, sola da gedir filan. Bu da mənə çox irad tutdular ki, sən nə demək istəyirsən? Demək istəyirsən, yəni bu dövrümüzdə hansısa bir insan irəli gedirsə, nəyəsə nail olursa, mütləq o əyri yola getməlidir filan eləmədi. Dedim, ya mən demirəm, bunu Nizami deyir. Mən razı deyirəm bu fikrinə. Amma əslində böyük bir həqiqətdir. Nədədir söhbət burada? Əslində şahmatda məntiqi, düz məntiqi. Həm şahmatın məntiqidir, həm də reallığın məntiqidir. Əslində bəlkə də şahmatda o ənənəni qoyan kim ki onu salıb ora. O elə reallıqdakı şey fikirləşib, o ideyanı qoyub ki, piyada ora çatanda vəzir olsun və hər yana sağa da sola da geçsin. Nə üçünə getirirəm? Dövrün hadisələrinə, dövrün tələblərinə uyğun olan elə şeylər var ki, baxırsan ki, həmişə aktualdır. Məsəl üçün deyir, geniş ətəkli yol, çünki meyvələr geniş ətəklərə daha çox düşər. Bunu biz adicə səxavət mənasında qəbul edirik həmin dövrünə. Niyə? Çünki insanın ətəyi o vaxtki paltarlar ki, belə uzun olurdu. Ətək böyüdürsə, deməli, oradan daha çox adam tutacaq. Daha çox adama sən yardım eləyəcəksən. Amma eyni zamanda bir ağacdan meyvə çırpanda, neynəyəndə bir ətəyi geniş olmaq həm də çox gəlmək deməkdir. İndi gəl bunu transformasiya eləyib müasir dövrün müstəvisində. Sən bir mecenat insansan, nə bilim, bir şirkət rəhbərisən, bir idarə rəhbərisən. Bizdə necədir? Deyirlər ki, sən nə qədər çox müəyyən mecenatlıq işləri görsün, xeyriyyə işləri görsün, o qədər adın tanınacaq və o qədər də əslində sənin adını tanımağa yenə əlavə bir sənin gəlir gəlməyi və imic və təsir eləyəcək, sənin gəlirin bir qədər də artacaq. Deməli, əslində nə qədər çox mərhəmət göstərib sərf eləyirsənsə, digər tərəfdə sənin gəlirin də artır. Bizim xarici şirkətdə də bunu görürük, öz şirkətlərimizdə də var. Xeyriyyəçiliklə çox məşğul olurlar da, sponsorluq eləyirlər müəyyən xeyriyyəçilik tədbirlərinə filana. Bunun əgər 50% həqiqətən ürəyində doğrudan da bir mərhəmət hissi ilə gedirsə, 50% də həmin də Nizami dediyim məsələdir ki, yəni öz imicini artırmaq, hörmətini qazandırmaq, bunun nəticəsində biznesini genişləndirmək ki, daha çox gəlsin. Yəni baxırsan ki, 1000 il bundan qabaq deyilmiş bir fikir, amma indiki biznes strukturlarının fəaliyyəti ilə necə səsləşirsən, çox sərf elə, ad qazan, hörmət qazan, insanların sənin şirkəti və rəğbəti çoxaldıqca sənin məhsulunu da daha çoxalacaqlar və deməli sənin gəlirin də çoxalacaq. Yəni maraqlı bir yanaşma tərzidir ki, yəni çoxdur Nizamidə elə şeylər ki, transformasiya eləyirsən müasir dövrə. Görürsən, elə bir kərə indi üçün yazılıb. Elgiz, sənin ifavı da dinləyək və əziz tamaşaçılar, bugünlük sizinlə sağollaşırıq. Sağ olun, sağlıqla qalın və sonda gənc xanəndəmiz Elgiz bizim üçün Nizamidən bir gözəl bir muğam parçası ifa eləyəcək. Sağ olun, sağlıqla qalın.
Gecə həlvətcə bizə sevgili yar gəlmiş idi. Üzü aydan da gözə Bye.